kalbinden çıkan Anamın Kitabı piyesinin Gülbahar'ın son monologunu Zöhre Cahayarova eşlik. Papağımın kabağına buyuram, fikirə gedirəm.
Hayalata cumuram, özümden soruşuram. Mənim anam kim? Öz özümə də cavab verirəm ki, mənim anam rəhmətli Zöhrəbanu bacı. Dilim nə dilidir? Azərbaycan dili. Yəni, vətənim haradı Azərbaycan vilayətidir. Demək çünki dilimin adı Türk-Azərbaycan dilidir. Belə məlum olur ki, vətənim də Azərbaycan vilayətidir. Tiflisdə Müslümanların Milli Komitəsində bir məsələyə baxılırdı. Baya, bizim bu məclisdə nə dillə gərək müzakirə olsun? Biri dedi, Rusça. Biri dedi, Osmanlıca. Biri dedi, Ermənici. Axırda belə qərar qoydular ki, Türk dil müəllimlərinin çoxu Türkçə yaxşı bilmədiyi üçün onlara icazə verirsin ki, Rusça danışsın. O ki, qaldı Rus tarifinin oxuyub başa çıxan bəzi üzvlər bu arada izin verildi ki, Rusça danışsınlar. Və həqiqətdə mən gedib sümük sındırıb illərlə kafirlər üçün də əmin murdar professorlara belə-belə elm oxumuşam. İnsafdır ki, bugünkü gündə də oxuduğum elmi gizlədim və Rusça danışım. Bəlkən məclisdə oturan əsnaflar və hətta axınlar Rusça danışılan mətlərlərə başa düşmürdülər, cəhənnəmə düşmürdülər, göra düşmürdülər. O çıqaldı Bakı qurultaylı olan səliqəyə. Bu barədə yaxşı burada heç danışmayayım. Onsuz da düşmənimiz çoxdur. Xəbərdar olarlar və gəlib baxıb qurultayımızda olan nəzmi nizamı görüb bizə göz vuralar. Çünki nədir fərqaqların hamısı bərməzər. Ah, gözəl Azərbaycan mətlərim, harada qalırsan? Gəl, gəl, gəl bir gör bizi zorla Rusça danışdıran Türk qardaşlar bizdən nə istəyir. Ay qorpaq çörəyi yiyən Təbrizli qardaşlarım, ay keçə papaq qoylu, meşkinli, səraqlı, coruslu və moruslu qardaşlarım, ay bitti maradalı, mərədli, gülüstanlı, qulu bir adam vətəndaşlarım, ey bəhşər dəbilli, qəlqanlı bərabərlərim, gəlin, gəlin mənə bir yol göstərin, vallah mən ağlımı itirmişəm, vallah mənim ağlım çaşır. Axır dünya və aləm dəyişildi. Hər şey qayıdır, öz əslini tapdır, bir mətləbə əl vuruldu. Gəlin biz də bir dəfə oturaq və keçə papaqlarımızı ortalığa qoyub bir fikirləşək görək, haradır bizim vətənimiz? Gəlin, gəlin ey unudulmuş vətənin cırıq-mırıq qardaşlar. Gəlin görək, beşikdə yad millətlərin südünə əmimiş, vətənimizdən yararlanmış və millətimizin ruhundan xəbərsiz bir para millət varsılarını sizə nə gün alıyacaq? Niyə sakitsiz, ey mənim lütriyam vətəndarlar, niyə sakitsiz?